Salam. Hər vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Canlı yayımımıza xoş gəlmisiniz. Bu gün 18 sentyabr Milli Musiqi günüdür. Biz bizim milli musiqimiz öz inkişaf tarixini Üzeyir Hacıbəyov abardır. Üzeyir Hacıbəyov 18 sentyabrda anadan olmuşdur və Ümummilli lider Heydər Əliyevin verdiyi fərmana əsasən hər il onun 1995-ci ildən bəri hər il onun doğum günü, yəni 18 sentyabr Milli Musiqi Günü kimi qeyd olunur. Milli laqeytlər üçün bu adi bir gün sayılsa da, Azərbaycan xalqı üçün böyük bir bayram kimi qeyd olunur. Üzeyir Hacıbəyov 1908-ci ildə yanvarında tamaşaya qoyulmuş olduğu Leyli və Məcnun operası iki dəfə e, Leyli və Məcnun tamaşaya qoyulmuşdur bu opera. Həmçinin e, operamızın inkişafında da öz müsinisiz təfərlərini göstərmişdir. O 7 il e, bir-birin ardınca 5 opera və 3 operetta yazmışdır. E, daha sonra 1992-ci il Yeniləmə martın 27-sində parlamentin Azərbaycan Respublikasının dövlət himni haqqında qərar qəbul edib. Bu qərarı əsasən 1990-1919-cu 19 -19 ildə bəstəkər Üzeyir Hacıbəyov və şair Əhməd Cavad Əhməd Cavadın tərtib etdiyi Azərbaycan marşı Azərbaycan Respublikasının dövlət himni kimi təsdiq olunmuşdur. Ən də isə gəlin mərkəzimizin əməkdaşı Fərid Abdullaxov tərəfindən hazırlanmış olan video çayxımızı izləyək. Daha sonra canlı yayımıza davam edəcəyik. per correggere la tua richiesta, dobbiamo seguire il procedimento standard. Abbiamo studiato le procedure della Renata, abbiamo preparato il programma del suo compleanno. Noi che facciamo azioni di varia, 24, 30, 31 luglio. Lo calendario sticker per giorni di attività e fatturazione hanno tutti i dettagli da Ne olduğunu, soru cevap aramak olduğunu anlıyorsun. Azıcık daha sakin yap, akıllıca düşün, akıllıca sor. <laughs> Azıcık daha net bir tavır, bakarız tekrar. Azıcık daha net Azərbaycan və dünya musiqi sənətinin inkişafına öz misilsiz təriflərini göstərmiş olan Üzeyir Hacıbəyov anadan olmasının 100 illik jubileyi UNESCO-nun qərarı ilə beynəlxalq səviyyədə keçirilmişdir. Uyul Özər Hacibəyovun anadal olmasının 135 illik yubileyi tamam olur. Və bu münasibətlə Milli Kitabxananın əməkdaşları Özər Hacibəy ilə 135 adlı metodik vəsait hazırlamışlar. Metodik vəsaitin tərkibində Özər Hacibəyovun hər bir fəaliyyətinə haqqında məlumatlar, həmçinin ə, Milli Musiqi günümüz haqqında üz, dahi ümumilikdə lider Heydər Əliyevin verdiyi fərman, həmçinin ə, şəxs müxtəlif şəxsli, şəxsiyyətlərin, ə, dahi insanların, Üzeyir Hacıbəy haqqında sədir fikirlər yer alır. Canlı yayımımıza qoşulduğunuz və bizi izlədiyiniz üçün hər birinizə təşəkkür edirik. Hələlik